Bura mənim pambıq sahəmdir. Pambıq sahəsi suzundan yanır. Su vermirlər. Bax, gör nə gündədir. Bütün qozalar, zadlar hamısı başında quruyub, yanıb, külə dönür. Suyu deyirəm, su medalasiyasına da xəbər qarıq eləmişəm. Kanalımıza müraciət edən Geyranboy rayon sakini Bəxtiyar Əliyev bildirir ki, qeyri-neft sektorunda əsas üstünlük verilən ağ-qızıl sayılan pambıq əksə də, 3 hektarlıq pambıq sahəsi suyun verilməməsi səbəbindən məhv olmaq üzrədir. Şikayətçi deyir ki, su meliorasiya idarəsinə məlumat versə də, onun müraciətlərinə baxılmayıb. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək tədbir görülməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı video reportajda. Bura Geyranboy rayonu Xoyli kəndinin ərazisidir. Bura mənim pambıq sahəmdir. Əliyev Bəxtiyar Akifoğlu Geyranboy rayonu Xoyli kəndidir. Bura mənim pambıq sahəmdir. Pambıq sahəsi suzundan yanır. Su vermirlər. Bax, gör nə gündədir. Bütün qozalar, zadlar hamısı başında quruyub, yanıb, külə dönür. Suyu deyirəm, su medalasiyasına da xəbərdarlıq eləmişəm. Su, Geyranboy rayonu su varsa müdürünə xəbərdarlıq eləm ki, suyu, pambığım yanır, bax, belə kül olub gedir. Deyir, suyu mən verə bilmərəm. Su bu dəqiqə Geyranboy rayonunun bələdiyyə torpaqlarına gedir. Boş torpaqlar, heç bir əkini içində olmayan torpaqlar. Sadəcə deyir, dağda heyvanlar sürülər gələcək, sürülər otlamaq üçün su ora getməlidir. Pambıq yanıb kül olsa da olar. Əsas boş sahələrdir. Deyim, çayda su yoxdur. Çayda qəşək də su var. Burası su vermirlər. Su. Ancaq deyir, nə bilim, boş sahələrə getməlidir. İndi mən çayda çəkəcəm. Bu haqda xahiş edilən bir tədbir görün. Bu dövlət səviyyəsində olan bitkidir. Hamısı suzundan quruyur, hamısı suzundan yanıb, yarpaqları saralıb, bax, bu vəziyyətdə tökülüb gedir. Həmən kanalı çəkirəm, bax, ürəyin istəyən çayda su da var, yaxşı su da var. Bunun da, bax, bax, bu böyrü, bax, o gördüyünüz, bax, o göy yer mənim həmən o pambıq sahəmdir. Bax, buradan gedir, rəmələr sulanır, nədir, nədir, ot göyərsin, heyvan bir gün sabah dağdan yenir, heyvan dağda gəlib otlamaq üçün sulanmalıdır. Pambıq yansa da olar, pambıq qurusa da olar. Əsas rəmələr sulanmalıdır, yoğuşan bitməlidir. Bax, belə bir mənim başıma oynatırlar, mənim orada pambıq sahəmi yandırırlar.